Salam əziz izləyicilərim, kanalıma xoş gəlmişsiniz. Bugünkü videomda çuğundur salatı hazırlayacağım. Bol vitaminli bir salatdır. Çuğundur immuniteti yüksəldən bir tərəvəzdir. Və bunun hazırlanma qaydasını sizinlə paylaşmaq istədim. Bunun üçün çuğunduru götürüb öncədən bişirmişəm, qabığını soymuşam. Sütkəşdən keçirdəcəm. Qoz ləpəsi, qoz ləpəsini robotdan keçirdəcəm. Sarımsaq, mayonez və xamadan istifadə edəcəm. Siz tək mayonez və yaxud tək xamadan da istifadə edə bilərsiniz. İndi keçək hazırlanmasına. Çuğundurları sütkəcin orta gözündən keçirdirəm. Siz ət çəkən maşınla da çəkə bilərsiniz. Qoz ləpəsini belə bir robota götürüb robotdan keçirdirəm. Sütkəşdən keçirdiyim çuğunduru belə bir qaba boşaltdım. Bura 3 dolu yemək qaşığı robotdan keçirdiyim qoz ləpəsini əlavə edirəm. 1 dolu çay qaşığı əzilmiş sarımsaq. Mayonezli xama qarışığını. 1 dolu yemək qaşığı sıxılmış limon suyu. Siz bunu əlavə etməyə də bilərsiniz. Duz əlavə edirəm. Və bunların hamısını yaxşı-yaxşı qarışdırıram. Salatım artık hazırdır. Servis edeceğim qaba yığıram. Üstünü bəzəmək üçün belə biraz hündür şəkil verirəm. Üstünü bəzəmək üçün qaşıqla belə oyuqlar edirəm. Sıralama belə oyuqlar edirəm hər tərəfindən. Qoz ləpəsi ilə bəzəyirəm hər yerini. Açmış olduğum çuxurlara da qoz ləpəsi əlavə edirəm. Belə sıralama hər yerinə qoz ləpəsi əlavə edib salatın kənarlarını bəzəyirəm. Salatım artık hazır oldu. Görünüşü kimi dadı da çok lezzetlidir. İmmuniteti yükseldən bir salatdır. Siz de hazırlayın aileniz için. Videomu izlediğiniz için size öz teşekkürümü bildirirəm. Videomuzu beğenmeyi ve kanalımıza abone olmayı unutmayın.